Mən yenə də sizi Azərbaycanımızın ən yüksək sahələrindən salamlayıram. Gördüyünüz bu sahələr sonuncu sahələrdir. Respublikamızda burada gördüyünüz o bizim yeni dağ kombaynları vasitəsilə biçin həyata keçirilir. Fermerlərin yanında olarkən istər səyyar satışlarımız zamanı, istər digər növbəli ilə bağlı və s. taxıl biçininin gedişatı ilə bağlı sahələrdə diyar-diyar gəzdiyimiz üçün elə bu sahəyə gəldikdə də bu zəhmət adamlarını ilk görüşdən tanıdıq. Çünki məhz elə bu sahələrin əkini zamanı bu vətəndaşlarımız Agrarizm Açıq Səhmdar Cəmiyyətinin təşkil etdiyi mineral gübrələrdən də yararlanmışdılar və bu sahələrinə həmin gübrələri tətbiq etmişdilər. Daha ətraflı isə biz həmin o vətəndaşlardan dinləyək görək ki, ümumiyyətlə bu il sahələrində məhsuldarlığı necə gözləyirlər. Yanımdakı Sabir dayıdır. Sabir dayı mən yenə də gördüyüm kimi tanıdım. Bizim səyyar xidmət zamanı xidmətdən yararlanan vətəndaşlarımızdan olmuşdur. Hər vaxtınız xeyir olsun Sabir dayı. Sağ olun. Çox sağ olun. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Təşəkkür edirəm Sabir dayı. Sabir dayı, neçə hektar ərazidə bu il əkin işə aparmışsınız? Mən özüm şəxsən 6 hektarda yaldızda əkin işə aparmışam. Bəs məhsuldarlığı necə gözləyirsiniz? Yəni gübrələrdən istifadə etdiniz, düzgün toxumdan mı istifadə etmişsiniz, digər alaqotlarına qarşı mübarizə vasitələrini istifadə etdiniz? Ümumiyyətlə məhsuldarlıq bugün sizdə necə oldu? Bu il biz agrolizmdən gözəl istifadə eləmişik. Bizə qabaqdan ailə subsidiyanı cimizə alıb xərcləyirdik, amma bu il elə olmadı. Toxum aldıq, dərman aldıq, yaxşı əkin aparmışıq. Bir-iki məhsuldarı gübrələrlə səpmişik, çox gözəl məhsul gözləyirik. Hektara 30-la məhsul gözləyirik. Dağ ətəyində bu tək-tək olan işdir. Lap gözəl, biz də sizin adınıza, həm də öz adımıza şadıq ki, məhz fermerlərimizin həm əkin zamanı, bax, həm də biçin zamanı, eyni zamanda aralıq, agrotexnik qulluq işləri zamanı yanında ola bilirik. İsə daha bir zəhmət adamımızdan mən soruşacağım, Bilal müəllimdən. Bilal müəllim də yenidə bizdən səyyar xidmət zamanı mineral gübrələrdən yararlanan vətəndaşlarımızdan biridir. Hər vaxtınız xeyir olsun Bilal müəllim. Sağ ol. Gördüyünüz kimi yeni innovativ kombaynlar artıq dağlı sahələrdə bütün işlərini aparır. Əvvəllər hansı kombaynlardan istifadə edirdiniz? Bu kombaynların indi özünüz də görürsünüz, biçin işindən razısınızmı? O haqda soruşmaq istəyirdim sizdən. Bu kombaynlar çox yaxşıdır, bu şəraitdə bu kombaynlar əlverişlidir. Yoxuşlarda, enişlərdə, əyri yerlərdə, hər yerdə bu kombaynlar biçin indi çox yaxşıdır, biçin çox qəşək gedir. Əvvəllər köhnə kombaynlar idi, yaxşı alınmırdı, yerdə qalırdı taxılımız. İndi sağ olun, devlətimiz sağ olsun, bu kombaynlar çox əlverişlidir. Yeri gəlmişkən deyim ki, elə buradakı zəhmət adamları və hamısı indi bu sahə biçirdikdən sonra növbəli şəkildə sahələrini biçdirəcəklər. Bununla da bizim artıq 2020-ci il taxıl biçininə son veriləcəkdir. Çünki gördüyünüz bu ərazilər biçilən sonuncu sahələrdir. Baxmayaraq ki, burada dəmiyyə sahələridir, lakin fermerlərimiz düzgün toxumdan istifadə etdiyi üçün, eyni zamanda mineral gübrələrdən vaxtında istifadə etdiyi üçün bax, bu bol məhsulu əldə edirlər və digər biz fermerlərimizə də səslənirik ki, dəmiyyədə və yaxud da ki, Aran rayonlarında taxıl əkən zaman mütləq şəkildə düzgün toxumlardan istifadə edin. Eyni zamanda vaxtı-vaxtında mineral gübrələrdən istifadə edin. Düzgün agrotexniki qulluq göstərin ki, bax beləcə bu sahələr kimi məhsulunuz bol olsun. Bununla da biz hamımız birlikdə 2020-ci il taxıl biçininə son deyirik və hər bir fermerimizə məhsulunuz bol olsun deyirik. Məhsulunuz bol olsun.